Lakin məhz milli və dini mənsubiyyətinə görə qətlə yetirilir. Bu da az deyil kimi dini mədəni abidələr dağıdılır. Lakin cəmi bir neçə ay sonra bu xalq Simurq quşu tək küldən yenidən doğulur və müstəqil Azərbaycan Xalq Cumhuriyyətini yaradır. Sentyabrın 15-i talan olmuş Bakıya Qafqaz İslam ordusu daxil olur. Beləliklə, biz o günlərin qisasını aldıq, lakin bu, unutduq demək deyil. Fidan Şakir qızı, İTV Xəbər. Davam edirik. Rusiya ordusu tərəfindən Ukraynanın İrpin şəhərində 300-ədək mülki şəxs və 50 hərbiçi həlak olub. Bunu şəhər meri Aleksandr Markushin keçirdiyi xüsusi briefingdə deyib. O qeyd edib ki, müdafiə qüvvələrindən 16 döyüşçü həlak olub, 29-u isə yaralanaraq hospitala yerləşdirilib. Merin sözlərinə görə həlak olan mülki şəxslərin sayı ilə bağlı dəqiq məlumat hələ ki məlum deyil. Türkiyə S-400 Triumph Zenit raket komplekslərinə alternativ olaraq digər raket əleyhinə müdafiə sistemləri almaq istəyir. TASS xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar bildirib. Onun sözlərinə görə, S-400 ölkə üçün zəruridir, ancaq Ankara hazırda digər müdafiə sistemlərinin alınması üçün Fransa və İtaliya ilə danışıqlar aparır. Nazir alternativin tapılacağına və Türkiyənin bu sistemləri alacağına əminliyini ifadə edib. Ermənistan Fövqəladə Hallar Nazirliyinin rəhbəri Andranik Piloyan saxlanılıb. Trend erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, məlumatı Ermənistanın Korrupsiyaya Qarşı Mübarizə Komitəsi təsdiqləyib. Bildirilir ki, Piloyan martın 29-unda komitəyə çağırılaraq dindirilib. Hazırda onun hansı cinayət işi üzrə dindirildiyi barədə məlumat verilmir. Və sonda Hubble teleskopu kainatın yerdən ən uzaq məsafədə yerləşən ulduzunu tapıb. Avropa Kosmik Agentliyinin yaydığı məlumata görə bu təxminən 13 milyard il əvvəl meydana gələn ulduzdur. Bildirilir ki, bu indiyə qədər müşahidə edilən ən uzaq tək yerləşən ulduzdur. Səma cismi yerdən o qədər uzaqdadır ki, onun işığının yer planetinə çatması üçün 12,9 milyard il vaxt lazımdır. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. Hələlik.